Salam xanım, üzr istəyirəm, maşın yoldan edirəm. Mən vicdanımı itirmişəm, bəlkə siz də ola mənə verəsiniz. Görməmsiniz. Ağa, sənə bir dənə işim düşüb, şey deyim. Ay, mən bir şey itirmişəm, mən bu vicdanımı itirmişəm, bəlkə. Yenə çəkilişdi. Yox, da, vicdanımı itirmişəm. Necə sən ağa, işte necədir? Valla, mən vicdanımı itirmişəm, bəlkə görəsiz və ya əlavə vicdanınız varsa mənə vicdan verin. Salam, üzr istəyirəm, baxın xanım yolunuza nə verirəm? Məndə bir şey itir, bəlkə sizdə ola. Mən vicdanımı itirmişəm, bəlkə sizdə əlavə vicdanınız ola mənə verəsiz. Vicdanımı itirmişəm, bəlkə sizdə vicdan ola mənə verəsiz. Heç kəs verməyir. Bəlkə sizdə əlavə vicdan ola mənə verəsiz. Dola, mən vicdanımı itirmişəm, bəlkə sizdə bir vicdan ola mənə verəsiz. Lazımdır, valla, yəni. Bəlkə siz görəsiniz vicdanımı. Məncə yaxşı bax, orada olmalıdır. Haramla, evet. Öz içində olmalıdır. Yox, yoxdur. Oradadır. Boşluqdayım, vicdan zorunda. Oradadır. Vicdanımı görsən, deyərsən, mən axtarım. Qaraqandan soruşdur, bilir. Qaraqan burada deyil, da? Onu deyirdim elə bayaq. Vicdanımı görür, beləsə, deyərsən, onu axtarım. O, mən çox lazımdır. Mətə hamıya lazımdır vicdan. Vicdansız yaşamaq olmaq. O sənin içində olarmışam. Yox, itirmişəm, düşürmüşəm. Cibimə qoymuşdum, cibimdən düşür. Valla, cibim deyildi. Pulla birgə götürüblər. Hamı olsun, əksiz. Hə, valla, vicdanımı itirmişəm. Nəcə üstə Instagram? Instagram vicdandır ki? Yox, o bir şey, soruşuram. YouTube-dan da görmüşəm. Nə bilir? Nə belə qorxub hamı qası, vicdan gələndə, adı gələndə? İçəridə var idi. Orada? McDonald's-da. Gəl, çox sağ olun, sağ olun. Nə vicdan gələndə, adı gələndə, niyə hamı qası? Çox sağ olun, sağ olun. Varana gələndə. Vicdan yada düşmür, hə? Orada gəldi. Vicdanımı itirmişəm, görməmsiniz. Ümumiyyətlə, nə deyə bilərsiniz? Azərbaycan, vicdan, insan, nə biləyim, insan vicdanı. Nə deyə bilərsiniz? Ya bir cümlə ilə ifadə edin. Maraqlıdır da oradan. Səni də tanıyıram ağam. Nə deyəm olam? Mənə gəl ki, nə... Vicdan və vicdansızlıq problemi bizdə o... Siyasi sistemdən qaynaqlanır. Yəni, insanların o həyatda qalmaq istinkti daha güc gəlir vicdana, ədalətə, belə şeylərə. Mən fikirləşəm ki, bunun nə qədər? Yoxsa insanın təbiətində vicdansızlıq, nə bilim, pislik deyə bir şey yoxdur. Nə yazdır? Görməmsiniz. Elə şey itirilir. Niyə ki itirilir? O qədər. Yerdə çöldə itirilir. İnsanın özünü itirilir. Başqasın. O itirmişəm, nə vicdanımı? İnşallah taparsın. Dua edin. Bu tərəfdəki sənəkilər idi. Orada? Eynidir. Nə bilim, Peugeot-da dayanmışdı. Başla, qayda pozmurdu. Mən də oradan vicdanımı itirmişəm ağa, nə deyə bilərsin bir yaradıcı insan olaraq? Bəlkə təzə bir vicdan tapa bilərsin. Vicdan tapılır, sapılır, yenilənli. Bunu tapmaq olur da. Doğru. Özündə yarada bilərsən, bir təzə vicdan. Necə var? Necə var? Məsələn, ama vicdanım yoxdur, vicdan yaratmazsın. Başqa bir vicdan da. Onu özündə axtar. Bəlkə iki dənə vicdan var, birini itirmişsin. Birinci, bir vicdanı itirməyə olmur. İtirmək elə bir anlamdır ki, haradasa düşür, xəbərin olur. Amma vicdan elə bir şeydir ki, onu özünü istəmədən itirə bilməz. İstəyib itirmişəm, geri qaytara bilmirəm. Aysa, onda o qədrin, o şey kimi, qədrin bilmədiyin sevgi kimi bir şeydir. Getdin, alı qaytara bilmirəm.